Tibbi ərazi bölmələrini idarə etmə birliyi dünən sosial şəbəkələrdə və bəzi kütləvi informasiya vasitələrində Azərbaycanda kişiyə hamilə diaqnozu qoyulması ilə bağlı yayılan xəbərlərə münasibət bildirib. Təbibdən verilən məlumata görə məsələ barədə araşdırma aparılıb. Araşdırma nəticəsində məlum olub ki, 23 noyabr 2020-ci ildə Xaçmaz şəhər sakini İlkin Əzməmmədova təqdim olunan sənəddə Xaçmaz rayon mərkəzi xəstəxanasının kargüzarı Səmrə Hacıyeva tərəfindən mexaniki səhvə yol verilib. Belə ki, Səmrə Hacıyeva vətəndaşa şəkərsiz diabetlə bağlı göndərişi öz xidməti kompüterindəki hamiləli ilə bağlı hazırlanmış sənədin sürəti üzərində hazırlayıb. Bu zaman hamiləlik sözünü silməyi unudub. Sənəd çap edildikdən sonra elə yerindəcə səhv aşkarlanıb və düzəliş olunaraq vətəndaşa düzgün variantda arayış təqdim olunub. Kərgüzar arayışı yenidən tərtib edən zaman vətəndaş stolun üzərindəki ilkin çap olunmuş arayışın fotosunu çəkərək sosial şəbəkə hesabında paylaşıb. Məsələ ilə bağlı İlkin Azməmmədovla da əlaqə saxlanılıb. O paylaşımı zarafatla etdiyini və daha sonra sildiyini bildirib. İlkin Əzməmmədov bunu öz izahatında da təsdiqləyib. Həmin izahatı təqdim edirik deyə qurumdan qeyd edilib. Videoların davamı için YouTube kanalımıza abunə olmağı unutmayın.